Salamu aleikum Anar bəy. Aleykum salam. Təşəkkür edirəm ki, vaxt ayırdınız bizə və bizə müsahibə verməyə razılıq verdiniz. Bilirsiniz ki, artıq 5 aydan yuxarıdır ki, tək-tək iş ictimaiyyət şəhir və hər kəs bu barədə danışır və biz də Kim TV olaraq öz növbəmizdə özümüzə borc bildik ki, gələk sizi tapaq və sizdən də müsahibə alaq ki, bu məsələni daha çox ictimaiyyətə bilək. Təşəkkür edirəm, vaxt ayırdınız. Zəhmət olmasa özünüzü Hı. təqdim eləyərdiniz. Başım, mən Barxalov Anar Bahədovlu Zaqtalar rayonu, Aşağı Tala kəndindən. Hı. Təşəkkür edirəm Anar bəy. Deyir. Sizin bu hərbi karyeranız necə başladı? Ümumiyyətlə rütbəniz nədir və nə vaxtdan etibarən Azərbaycan Respublikası Silahlı Qüvvələrində xidmət etləməyinizə başladınız? Yəni peşəkar xidmət olaraq. Hə 2014-cü ilin oktyabr ayında 157 saylı Hərbi hissədə olmuşam. Orda qəbul olmuşam. Mən orada qəbul olun, ordan e, Tapkaraqoyunu kəndinə xidmətim oldu. Orada getdim e, 157 saylı Hərbi sinin 4-cü bölüyün sürücüsü olmuşam, baş sürücü olmuşam. Birə gedəndən posta olmuşam qabaq. Yəni müddətdən artıq hərbi xidmət edənəm. Aprel döyüşlərində iştirakınız olubmu? Döyüşdə olubdu. Orda şey Vayfa bulur mənim komandirim idi, bölük komandiri. Onlarla xidmət etmişəm elə orada 3 gün olmuşam Aprel döyüşündə. Bu Aprel döyüşündə bu iştirakınızla əlaqədar hər hansı bir təlti, fəxri fərman vəsair və laxır olubmu? Yox, fəxri fərmanım olmayıbdı. Heç bir näyim olmayıbdı. Prosta <coughs> Bu 2017-ci ildə bu məlum Tərtər hadisələri ki baş verdi, ə bax necə oldu sizi nə vaxt, hardan gəlib apardılar, dəvət elədilər, necə baş verdi? Yəni hara apardılar? Marvoşavana mı, yoxsa Mingəçəvirəm? Mi? Buyurun. Yox, məni e, 2017-ci il may ayı idi, ayın 10-u, 10-u yox, 10 -10 11-i vardı. Mən postdaydım. Oradan mənə zəng gəldi, Askar zəngə gəldi, dedi ki, gəldim. Çıxdılar dillə sizi kambrik çağırır. Nəsə gəldim hərbi hissəyə. Hərbi hissəyə gələndə dedilər ki, bir cədədi kampir. Nəsə mən çasta çasta girdim. Çasta girəndən sonra kim gəldi? Kambir. Nəyə baxıram. Nəyə baxıram? Usallaşıb. Usallaşıb çıxdım. Ha, döyüşə komandası verdi. Elə gördüyümlə məhdət ki, döyüşə komandası verdi. Mən də döyüşə komandasına getdim. Gəldi ikidən təpik vurdu. Qabığıma, iki qabığıma. Başıma vurdu. Dedi belə ermənisənsən. Dədəm cavab ol, mən başa düşmürəm, nə erməniyəm. Elə ayağa qalxmısdın dedim daldan gəlib, maskallar gəldilər. Daldan əl qolunu bağlayıb. Dedilər sənin komandirin də içəridə var, içəridədir Vaqif Abdullayev. Bir də kombatın Kiril Məmmədov. Başa düşmədim. Yəni sizin hərbi hissə komandiri bir mi ki, onun üzürsəm hərbi hissəsində xidmət edənlər Azərbaycanlıdır yoxsa erməni? Bu yanaşma idi. Bilmədim vallah. Mən indi orada gəldi, məni belə əl qomunda bağlatdı. Dedi bu erməni işdilə sənin bölük komandirin də erməni işdir. Sən də don yanda olmusan. Bular aparındı. Nəsə Qazılda Santarka maşın gəldi. Santarka maşına bizi bindirdilər. Bilmədim hara gedəyəm. Heç nə. Ondan sonra bizi sid apardılar. Bir gördüm biz sakit yerdi, belə səs-sükun olan yerdi nəsə. Ha, nəsə məni düşürdülər oradan düşdüm dilər Ermənin gətmişdi, Erməni. Dedim, mə Erməni deyiləm. Amma elə küryan da gördüm güclü səslə gəlib, elə el, ki, o anda şey, dana kəsirlər, o böyültü səslə gəldi. Min keçə virdən. Ayta, min keçə. Amma mən bilmirdim min keçə, oğlan. Mən gözümə asan olsa bilmişəm min keçə virdi. Heç nə apardılar dilər elə el, içərindəki böyük komandinincə. Voice of the way. O səslər uzaqdan duyulurdu, yoxsa Yo, yo, ya, ya, yaxından elə el, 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 mən düşəndəbət yaxından elə səslər gəlirdi. Bağırtı səsləri soq beləniyib zulüm da zulüm səsləri verilibdi. Hətta məni də apardılar bir 3 3-4 gün olardı. 3-4 gündən sonra mənim adım çıxdı orada. Dildilər ki, gəl. Nəsə getdim. Ha, getdinə məni 2 2-3 gün trostladılar məni. Trostlayıb ikinci gün başladılar danışdırmaq. Nəsə apardılar məni dildilər ki, belə komanda. Siz isə trostlamaq nəyə deyirsiniz? Yəni əlqolunuzu əl bağladılar? Yox, mənim onsa gələndə bir əlqolum bağlı idi. Aha. Elə ki, bir şey, bilyo vardı, qiterim vardı. Qiteri də bilyoncu Tros, bir də deyəsən dəmirdir, dəmir qısoku nə idi? Yəni döydüləsi tros. Döydüldü mə, 2 gün döyüldüm orada. Gözüm də bağlı, əlim də bağlı. Sonra mənə başladılar toq verməyə, baş barmaqlarına, bir də barmaqlarıma. Bu döyərkən, baş nə adını qoyurdlar, baş niyə döydüləsi? Sizdən nə tələb olunurdu? "Gəl, boynuğu aldıb belə komandirin deyir, sən erməni işləyirdin, bir dənə, sən boynuğu aldıq, çağı heç şey pis eləməyəcək." Yəni sizdən tələb olunurdu tələb ki, tələb olunurdu, aysa belə komandiriniz, kapitan Vaqif oldu. Vaqifın üzünə durursunuz, boynuğa aysa üzünə dursan, bir də dedi Pir Məmmədov Pərviz var, bizim kombat var idi. Kombatımız var idi bizim. Sağdı, həmin komandir. Sağdı, indi işləyirəm. Bizim yanımızda idi o da. O prosa onun işi qaytardılar biz amma qaldıq belə. Heç nə orada da qaldım 23 gün gözüm bağlı qaldı. Bu üzürsünə bu dediniz ki, trosu döydülər və sizdən bu tələb olunurdu da. Assalam. Bu trosa döymək nəticəsini verməyəndən sonra hansı işgəncələri keçdi? Ondan sonra keçdilər, söyləmə, tok vermə. Tok Tokardan verdilər. Tokub, yeri baş barmaqlarım, bir də məni əllərimə veriblər. Bir də məni buranda şuran var. Bilmirəm nədir o, dəmir məsə bilərsiz, zəhmət olsun. Bu problemdir budur. Bu yerdə məni zərbə almışam. Aha. O zərbədən sonra çox itmişəm deyəm, elə bir yaddaşım yoxdur. Yaddaşım qalmam. Aha. Bu o, bəzi zərə çəkmişlər deyirlər ifadələrindəki onlara cinsiyyət düzülərindən Və elektrik və ya xudda damaqlarından, dişlərindən, dodaqlarından. Sizdə o, o, də belə O, o mən görməmişəm, məndə olmayıbdı, amma eliyiblər. On, onlarda eliyiblər, amma şeyd, amma mən orada ölü görməmişəm. Düzü mə gözüm, gözüm açılmıyıbdı. 23 gündən sonra mən açmışam, qaranlıq üçün səslə bilirdim ki, mə səhər açılıbdı, ya. Qaranlıq yoxdursa bir idi ki, hava qaran olubdu. Bizə də heç nə, orada da dərs toqu verəndə sizə ki diz əl barmaqlarınızı əl barmaqlarınımıb ayaq barmaqlarınızı çıxarmamışdılar. Yox, mənim dırnağım çıxmayıbdı, amma dırnaq çıxardınlar var idi. Hı. Çox olub dırnaq çıxartdılar. İndi bu ətrafda baş verənlər barəsində sual verəcəm. Hələlik sizin özünüz baranızda suallar verək ki, sizə yəni məxsus hansı işkəncələr verilib. Bu toqu verəndə sizə İpəzizə rəçəkmişdirlər, deyirlər, suyun içində veridirlər və yaxodu bədənimizin üstünə su tökürlər veridirlər. Sizdə nə cür baş verirdi bu Yo, proses? Yox, məndə elə belə ki, məni bütün soyundurmuşlar, düzsürəm. Bir dənə baş barmaqlarım, bir də cə, barmaqlarım tok verildi. Sonra məni başqa otağa apardılar, danışdırmaq üçün. Ora danışdırmaq yerində bilmirəm, o içəridə kim idi, heç bilmirəm, gözüm bağlı idi mənim. Sual verdilər, elə komandirin, belə komandirin, erməniymişdi, dedim, görməmişəm vallaha. Mən buraxsa da bir getmişəm, bir gəlmişəm. Sualları kim verirdi? Sualla vallahi mən görmürdüm. Gözüm, gözüm bağlı idi lan. Buyurun. Sonram orda dedilər ki, bu, bu kimdir gətirmis? Dedilər bu sürücü. Sürücüdür gətirəndə orda dedilər ki, sürücül burax keçsin sürücü nəyə gətiribs bu? Mən sonra onu deyəndə heç ondan sonra da bir hərcə 3-4 gün döyüldüm təzədən. Buraxmadılar məni. Heç sonra onusa bizi başqa yer apardılar. Mən ora gedəndə uca gördüm ki, başqa səssərlər gəlir. Uca elə bir döyülmə yerləri idi. O döyülüb-döyülüb çaydan keçən yer idi. Donusonma heç piləmadlar. Qarsə 23 günə sək gözüm açıldı. Kanka, 23 gün orada qalmışam. 23 gün, gün, gün orada qalmışam. 13-cü gündən sonra çəkin oldu. Necə? İşqəncə müddəti neçə gün çəkdi? İşqəncə olubdu 7 gün döyülmüşəm, tok verilibdi. 2 gün təzən yenə döyülmüşəm. Da ondan sonra dillər ki, şey bu sürücü diye daha heç pilədimədlər. Sürücü deyə də dağıdmadılar amma. Ondan sonra isə işte, başqa bir yer apardılar bizi. Gördüm ki, daha orada zülm verilir. Elə bir döyülənlərin içinə saldılar amma. Orda da heç nə qaldı, xeyli vaxt. Ondan sonra gözümüz açıldı. Gözümüz açılanda da dilləci göndərirlər evə. Amma evə göndərmədilər. Bizi göndərdilər şeyə. 7 hamam. Gözümüz açılanda gördük 708-də yətdik. Min keçəvirdi. Bəli. Amma biz gördük köhnə çay deyib, brigadadır. Qabanda təzə bir brigada var idi. Biz apardılar ora, göndərdilər hamama getdik, çimdik, elədik. Dədik rəğında evə göndərəldilər. Evə də göndərmədilər. Heç nə təzən gətirib saldılar şeyə, çasta. O köhnə biz şey zulm verilən yerə. Biz ora gətbəzən çatanda gördüm ki, təzə temalar gəlibdir, daha təzə əskərlər gətiblər. Orda əskərlər üzünə dururlar cabitlərin. Onda mən gördüm, gördüm ki, Həkmət Həsenov ordadır. Gözünüzlə gördünüz. Ya mən gözləmirdim. Necə? Nəş görürdü orada? Heç nə oturub şey bizdən gedən bir dən maxi vardı, bizdə maxi vardı. O da ora şey elmişlər ki, orada çayçı işi, çayzad verirdi onlara. Heç nə bi onu gördüm, bi kimi gördüm, rəhmətlik nə idi o? Bizim qara qərə qərəsiçin korpsun simnaya düşdü. Onu gördüm Babiq orada. Harda Samitli? Ha, bari Samitli. Ah, Zampolit. Zampaltə, Zampaltin. Yəni e, onu gördüm. Ondan sonra bizə verdilər imtahan. Dedilər ki, turnikə çıxmalsan, jim verməlsən, paraləqolla bir də qaçmalı üzü sürünməlisən. Heçsə məndə başladım ki, turnikə çıxdım 8 dəfə vurdum. Dedilər ki, yoxsa 2 cəzadan qaçırdılar. Tezən bizi şey elə başladılar ki, belə də sürütdəm ağa ora-bura. Dedilər ki, yoxsa dəmələ gəlməmisiniz amımıza 2 yazıp bizi işdən çıxartdılar. Dildəki səs başı yaramız, səvi yaramız. Deməli, bu Hekmat Həsənovun ordakı işgəncələrdən xəbəri var idimi? Onda yani, özü ordaydı da fak. Fak mən, fak mən öz gözümə görmüşəm Hekmat Həsənovu. Onun orda iştirakını siz bizə rəçikmiş kimi də indi bir şahid kimi necə dəyərləndirirsiniz? Yəni bu işgəncələri sadəcə müşahidə elirdi, yoxsa təşkil edirdi? Onda mən isə müşahidəsində görmüşəm. Ha, isə müşahidə elirdi. Amma ki bizdə bir şey var idi, komandir var idi. Sən yaddaşım çox şeyləməyib. Şahin adı Sayf Şahin idi yəni sən. Sayf Şahini faqmanda o döyən görmüşəm. Şahin. Burası, çıxmır, bilim, yani, mün, sayf yoxdu. Şahin. Prosendi çıxmır bilmirəm. Xəbərim yoxdur. Şahin kimsə döyürdü? Yox, yox Şahini imeni gəlib hikməti sonub bir təpəyin altında çəkdi. Zabit idi o? Zabit idi, zabit. Başı başçı deyil, nədir? Kapitan Kaptan. idi aitsa. Mən onu faq görmüşəm. Bir onu görmüşəm amma ki ondan sonra gözüm açılmasa onu görmüşəm. Yoxsa yəni, başqa vaxtı görməmişəm. Sadəcə dəqiqləşdirmək üçün siz gözünüzlə gördünüz ki, Hikmət Həsenov, general-mayor Hikmət Həsenov. General-mayor Hikmət Həsenov. Zabit Şahini, Şahini, şahini. şahini. inşallah çıxar yəqin ki, danışıqlara da çıxar indi özü də bilmərəm eşidirəm. Həbsdə deyil ki? Yox, yox. İşdir yoxsa o da təxir. Yox, təxris... çıxırdı, onu da çıxartdılar. Zabitləri çıxartdılar, çıxartdı aysa. Məncə hələ Şahini Səyev danışmır. Yox, yoxdur, danışmır. Danışmır. Burda ona nə müraciət eləyərdiz? Burda müraciət elədim başçılıqla gələni danışmağı lazımdı, qardaş. Nəyə çəkilirəm, şey, nə çatırıq, həmişə danış ki, görsün nəzərə çəkənlərsən. Həçinsə nə bilim utansın, baxsın bəlkə də kim Hekmat asunu görür bəki nəvlü. Şahid eləyin ağarıb. Bu sizin bu min keçirdə olduğunuz müddətdə indi ümumi vəziyyətə aid istəyərdim sual verim. 2 20 günə yaxın Siz orada qalmışsınız? 23 gündür. 23 dur. gün mən gözü gün. bağlı qalmısam. 1 ay qalmış xərçə. Bu həmin müddətdə sizə yemək verirdilərmi? Su verirdilərmi? Yox, misal? biz ora gedəndə belə belə bağlı idi, amma ki yeməyə ap gedəndə belə əlimizə bağlı idi. Bir, bir əlimizə butulka ilə su idi, bir əlimizə belə. Sonra biz çıxdıqdan sonra görürük ki 708-də əskərlərin qırıqları olubdu. Zibilləri belə çörəkləmə bulundu. Onların elektrik poliklinikanı gətirib bizə verdilər. Belə bağlı idi, amma ki sə şey, yatanlama belə bağlıdır bizim əlq olunca. Hmm. Bu bəz zərə çekmişlər. Orda əskər və zabitlərə qeyrəxlaqı, qeyri-etik, yəni cinsi zorakılıq və sər tipli işkəncələrin verdiyi barəsində ifadələrini bildiriblər. Yəni belə hallara şahid oldunuzmu? Belə şeylər şahidimdə olmayıb də düzü. Prosta amma səs küy var idi də. Orda səs küy, vaidki, ditlərki, nə bilim. Səflan kəsə belə pıtulka söhbəti var idi. Amma mən görməmişəm. Mənim gözüm də bağlı olubdu. Heçmən nə tüm, e, qoş, o diləni də görməmişəm diplə, o cüzü. Prosa məndə bir dəfə toq olubdu. Bellərimi trostlupla diybdəki bir dəfə boynuğal fürsü. Boynuğal diybdə işə qayıtarsan? Mən də demişəm qaraş, mən görməmişəm şey mənlikdir. Çünki mən aprel döyüşündə olanda mən orada çox şeyləri görmüşəm. Vaqif Abdullayev barəsində sizdən nə tələb edildilər? Yəni üzünə dur ki, nəyidir? Bu, diye... əskər satmaq məsələsi ki, var idi, söhbəti ki var idi. Aysa, aysa. Yəni məxsus olaraq o istiqamətdə məyarı yəni, sual verdilər ki, guya Vaqif Abdullayev əskər satmaqda, yəni üzünə dayanmalısınız və s. Yox, yəni, hansı istiqamətdə? Yox, prosta deyirlər ki, güyəndik komandirdir, güyəsi ora keçir. Talış kəndindən güyə keçir, kombatla bir yerdə. Siz bir dəndin ki, hə, keçibdi, vsü. Bəlkə də o çəkliş də vardı,iş mən görməmişəm, gözüm bağlı ol. Sonradan dedlər ki, nə ki Kamazla gedirlər idi, Talış kəndinə. Şofür də elimi olmuş. Düydünmü qardaşım, Kamazımda heç bir problemim yoxdu. Bir yerdə ki mən Erməni Aprel döyüşünü görməmişəm. Vsü. Aprel döyüşünə görmüşəm. Psüda başqa orada da ancaq meytləri görmüşəm. Belə bir də Ermənni daha görmüşəm orada. Vsü. Aprel döyüşünə. Onun üstünə iş post posta eşmən yaxınlaşmadı, nəyim yox idi. Özüm postdan qıraxdı idi mən Kamaz. Bu sizi bu imtahandan keçə bilməyəndən sonra hər hansı bir ekspertiza apardılar mı? Yox, mən aparmıblar, qardaş. O bizlə bilmirəm, mən, mən heç bir aparmıblar. Prosa məni çox çox belləmə, bir də elə ki böyürlərəm çox ağrı idi mən. Orada da mən dedim ki, belim zadım heç bir gospitalda şey da aparmadılar mən. Heçnə orada qaldım. Bir xeyir vaq qaldıq da. Hı -hı. Bu 2018-ci ildə bu tærtər işi ilə əlaqədar bir məhkəmə prosesi başladı. Ora siz hər hansı bir formada cərb olundunuzmu, bir şahid ifadəsimi, məhkəmədə iştirakmı, kimsə gəlib dindirdimi, hüquqi cəhətdən zərər çəkmiş kimi sizi tanıyıblarmı? Yox. Yox, qardaş, heç kəsə dinlə. Bütün yerlərdə yazmışam, hər yerdə yazmışam, amma ancaq gəldik ki, gəl, 156-nın E bəndinə görə sən uyğunsuzluğa görə Biz də bu 44 günlük məharbəyə də elə qzaqdalana getmişdik məcə ilə nədir? Komissarlığına getdim, məni götürmədi. Dedi 36 yaşdırdı. Diyimə mən 3 il olmuşam ordan. Dedi yox, 36 yaşa görətdi, həm də 156 Y bəndinə görə səni dedi qabul eləmir. Hı -hı. Dedi mən sürücü kimi könüllü getməlisən. Üçdəbə yazmışam qzaqdalaya. Dedilər yox, getin. Bu bəz üzərlə çəkmişlər. Deməli baş hərbi prokuror general Xanlar Xanlar Vəliyevin də orada iştiraki barəsində, yəni deyillər ifadələrində bildirirlər. Ha, deyirlər. Siz gördünüz, görmüsünüz yoxmu? Yox, mü? görməmişəm. Mən onu görməmişəm, Hı. düzü? Bu indi 5 aydan yuxarıdır bu məsələ ictimaiyyətə şəb, yəni bir çox kanallar bu barədə danışır, işıqlandırılır. Və bunun fonunda biz baxıb gördük ki, Baş Hərbi Prokuror Xanlar Vəliyev Hı. çıxdı bəyanat verdi ki, bu nağıldır və kim tərtərişi barəsində danışırsa, nağıl danışır. Və yaxud da Respublikanın baş prokuroru Kamran Əliyev çıxdı, dedi ki, bu tərtərişi barəsində danışanlar ha küy salırlar, bu absurddur və s. və əlaqə. Bu açıqlamalara münasibətiniz nədir? Biz zərər çəkmiş kimi. Yox, bu cəmaət danışırsa, şey, bunun başına gələni danışır. Əcəb mənim başıma gələn budur, mən bunu danışam. Mən burada Bürdə heç nə demirəm ki, yalanla heç bir şey danışma. Mənim başıma gələndə bürdüklər də görüb, bürdə zabitlərimiz də görübdür. Elə Waqifablu evdə görübdür. Orda məxəllərdə hamısı danışırsa düz danışırlar. Nə olubsa danışır. Düz danışır. Çünki çünki sübut da var da. Cəmaətin dırnaqlarını çıxartdılar. Orda tok verilən yerlər var. O şey tokverni bir yerdən patdırmalı idi. Orda indi fak görür, gör, körkördü də. Fak indi var da. Gicirlər var, bütün tırnaqlarını çıxartdılar. Orda gicir var idi. İsa balanın belinə tank qoyurdu. Bir tank apararsan, tank aparıb yazdırdın ki, hə, eləmişəm deyir. Sonra Bakıdan ekspert gəlib, dedilər ki, onu deyib, onun üstündə gecə görmədilər, qrandoman götürən şeydi o. Zəni tək başını nə taparsan. Belə də ki, bizim postlarda şey var idi. Nədir? Şahın gözlər var idi. Şahın gözündə bütün görünürdü. 4 ay maxsın gətiriblə, deyirsən, erməni işləsən. Şahın göz qoyan bəki 2 il doğru. Bizim vaxtımız 2 il idi. Şahın gözün bütün gecə gündüz müşahidə idi. Özü ora gezir baxırdı, maxim buraxmırdı. Güdir qadədən gəlib o qıçırdayanardı. Bu sizdən ki, bu Vaqif Abdullayevin əleyhinə ki, ifada tələb eləyirdilər ki, üzünə dursunuz. Güdir qardaş üzünə dörd. Hər hansı bir fakt təqdim eləyirdilərmi? Bu bayləv adını çəkdi Şahın gözlərdən bir video çəkiliş zadı sayılır axı. Yo, yox, yox, yox. Diyir, orada bir sual verdikdə deyir, şi, "Bizə niyə sual verirsən? Göz Şahın göz var da, o 1 ay, 2 ayın çaxlayır da, bilməm o kartında vardı, onu yadar." Deyir, "Siz səndikəş bizdən yaxşını bilməzsiniz." Üşünə götür, tap-tap deyir. Orda bizə necə idi ki? Baxmırdılar, elə belə şey, mürtdə gəlib tap-tap-tap döyürdülər. Və bir 2 günə sonra çağırılar. Sənin toyun olubdu, deyirsən, ha, hə, evliyəm. Deyür, gəl sənin təzən toyun olacaq. Hə, aparırlar tap-tap da tap, 3 gün, 3 gün döyürlər, təzən yenə gəldilər, ha. Hə, Saat tok verilib, yo, gəl təzən tok vermə. Orda bağırtdılar, vsio. Bu işkəncə verənlər kim var idi həmin prosesdə? Onlar kimləri idi? Onları orada mənbə ilə üzün görməyəm, amma dedilər ki, saqdır deyə. Mən nədim, saq bilmirdim nədir, saq nə? Mən orada eşitmişdim saqdır. Dəniz pişikləri dedilər. Onlar da ezam gəlmişlər deyəsən. Ha, ezam gəlmiş. Sonra bizim gözümüz açılanda da bir də uzaqdan gördük. Bir dənə görüm ağ şey, Pajero, düşnəmdə səsi yox idi. Dedilər ki, ezam gedibdi. Sonra bizim şeyə verdi. O bizim nə 052 idi, 900. Deməli, sizin gözünüz açılandan sonra öz gözlərinizdə orada kimləri gördüz? İşgəncə Baqıkmət Həsənovun adını çəkirsən. Həsənovu gördüm. O, Bəxmiyinə düşən Bəbək gördüm. Babək Səmiddin gördüm. Sonra bilmirəm elə mən elə elə ki, mənim bir korpusda görənlərdən bin adımda adı yaddımdan çıxdı. Bizim briqadada da yox idi. Briqadada bir, bir dənə bizim <laughs> zampaiti vardı. Briqadada zampaiti vardı. Və <laughs> bu biz baxdı gördük ki, bu məsələ ictimailəşdi və Bir çox şahidlər bu barədə danışdı və keçən həftə 1-ci ordu korpusunun komandiri general-mayor Hikmət Həsənovu korpus komandiri vəzifəsindən azad etdilər və ali hərbi məktəbə rəis müavini qoydularlar da. Siz necə fikirləşirsiniz bu Hikmət Həsənovun bu işgəncələr prosesindəki iştirakına görə adekvat cəzadır mı? Yox, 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 bu mənimə yaxşı deyil ki, çünki Bu, təzə təzə şeylər kursantlar gəldi. Kursantlara nə dəstə keçəsi ki? Bu boyda cəmiyata zulm verib, əzab verən adamdı. Şəxsən mən indidən sonra indi yox, mən o kursantlara yaxım olsaydı, mən, şəxsən, olsa, mən çıxıb gələrdim işdə məzmə. Heç oxumazm o məktəbi. Hı. Çünki o boyda cəmiyata zulm veribdi o adamla. Nə generaldan nə o vacibdir ki? Yaxşı, bəs əgər bunu düşünürsüzsə, bayaq gələndə gördük ki, sizin övladlarınız var. Bəli, o. Allah saxlatsın, iki oğlunuz Sana, var, düzdür? Bə məsəl üçün hardasa bir 10 ildən sonra ya 8 ildən sonra onların da hərbi xidmət yaşı Arsa. gəlib çatacaqdır, düzdürmü? Yəni, necə fikirləşirsiniz bir ata kimi və silahlı qüvvələrdə müddətdən artıq hərbi xidmət də eləmişsiz. Yəni bu Arsa. sistemə övladlarınızı necə etibar edəcəksiniz? Etibar deyəndə şən köç atası görənləri heç istəmirəm görsünlər, heç uşağım düşmanımda görməsin mənim. Nə etsin abi? Yəqin nə deyim. Qofram elə göndərmədiki, bel belə zabitlər olan yerdə, belə general olan yerdə adam qorxaqı uşada əskərə göndərmə. Siz necə fikirləşirsiniz bu tærtər işindəki bu qədər zülm olunub da? Ba siz təxminən gözünüz açılandan sonra nə qədər orada əskər və zabit gördünüz ki, işgəncə görüb? Təxmini. Yarısı bir 300-400 nəfər var idi. Çünki biz şey mağədən də biz 708 gözümüz açlanda onlarda bir 240 elə də 250. Onda şey, axşam yoxlamasında bilirdim 240 idi, 230 nəsə elə idi. Sonra biz şey, biz təzədən 708-dən gələndə o işgəncə olan yerə bizi təzədən gətirdilər. Üzümüz zadı qıftırdılar elə də kimdir elə idi. Gələndə buca gördüm ki yox, başqa zadsı durur. Özə çox almışdı. Bir 400-500 nəfər var idi ocaq. Mən onda gördüm, dedim məşə bu, bu nə oldu? Bizi evə göndərdilər. Də, biz üzümüz qıftdıq. Mənim kimdir elədi? Üşün təzən gətirib saldılar. Dilə hə. Sonradan sonra başdırdılar bizə idman keçməyə. Hər gün bizi durğuzurlar, idman keç. Jim vəziyyət yarım saat jim vəziyyət dəyənməlsən, turnikdə dəyənməlsən, əlbəttə qaçmalısan, jim vurmalısan, əlbəttə belə-belə şeylər. Sor soram elə ki biz qarnusa başladılar ki daha şey bizə daha zulum vermədilər. Əvvəla təzə-təzə yemə var. Gecə-bələ cəhətdə şeylər var, naralar var, naralara bizə yatırdıq. Oyanda da üstə oda biz səslər vardı, biz səslər vardı. Elə ki Kamaz keçir insansın. Yerə səslər var idi. Bağırdı, bağırdı. Və bu tərtər hadisələrinin siz canlı şahidisiniz və həmçində zərər çəkmişsiniz də. Siz necə fikirləşirsiniz bir vətəndaş kimi? Tərtər işi haqqında ədalət necə bərpa olunmalıdır? Yəni nə baş versə fikirləşərsiz ki, bəli, bu ədalətdir. Ba, nələr olmalıdır? Nələr deyəndə siz generalın tutulmalı, bilərəm ki, bu adam tutulubdur. Hansı general? Hökmat Həsanov. Aha. Bilərəm ki, o tutulubdur. Sonra bizə işkence görənlərin bilmirəm də gözlərimi görməmişəm. Allah gözüm bağlı olublar, görməmişəm. İstəyirəm ki hamısı şey, cəzasını çəksin də, cəzasını çəksin ki bilim ki daha şeylə pis adamlar yoxdur. Ondan sonra da uşaqları da göndərməyə olar. Niyə ki, köç əskerlikdə getsin 1 il 6 ay əskerlik eləməlidir. İstəyirəm ki illə adamlar tutulmasınsa əskər oğlanlarla da getsin. Və yəqin ki həmcinin siz özünüz də, hanı da arxayın evdə olaraq biləmiyim ki uşaq da getdi 1 il 6 aydan zərər çəkmiş kimi tanınmağınız. Və əlbəttə ki, bu bütün mənəvi zərərlərə görə əlbəttə sizin haqqınız da bərpə olunmalıdır. Bəli, yəni, istəyirəm bərpə olunu. Təzminat ne? ödənməsi. Təzminatımı da istəyirəm, bərpə də istəyirəm. Niyə istəmirəm ki, o günlərdə zəng gəldi, dedilər ki, yox qardaş, elə söhbət var amma dedik ki, verim mənim lifti. Dedim qardaş, mən xidmət edirəm ansuram, deyim, problem yoxdur. Bayraq harda dalğalanıb, xidmətimi də istəyirəm elə idi. Dilə yorulmuş şey, söhbət yoxdur. Cəzən 12 nömrəsini tapdıq. Dilə yox, elə bərpa yoxdur. Olsa dilə siyah ilə çağırasıyıq. İndi mənim də o qədər 37 yaşım var. İndəndən sonra da nəm istəyirəm, yenə xidmət etməyi istəyirəm, bərpağı istəyirəm. Bax bu məsələ baxıb görürük ki, hakimiyyət adekvat reaksiya vermir də. Yəni hüquq mühafizə orqanları fikir vermir. Ə, bəli, müvafiq reaksiya vermirlər. Azərbaycan xalqına da müraciət etmək istərdiniz bu bütün bu məsələlər haqqında və Sizin haqqınızın pozulması, adekvat reaksiyanın olmaması barəsində də müraciət eləmək istəyirdim. Haqqımı, haqqımı tələb edəməyəyəm. Soramam. Cənab prezidentimə deməyə istəyirəm ki, bizi bu işdən üstünə baxsın. E, Kimdir bizə zülm verəndə, onları istəyirəm ki, tədbirin görsün. Soramam. Bu bu proseslər baş vermədikcə bu təbii idi ki ictimai gərginlik artır. Yəni insanların narazılığı artır. Çünki hər gün yeni zələət çəkənlər çıxırlar, danışırlar And və düz. daha çox insan bu barədə xəbər tutur, amma ə, hüquq mühafizə orqanları və hökumət yəni müvafiq reaksiya vermədiyinə görə bu narazılıqlar artır. Bəli, artır. Düz. Mən əminəm ki, bu zərər çəkmişdərb. Yəni hamısıyla söhbət eləyirik və onlarda da bu narazılıq artırda. Necə fikirləşirsiniz? Əgər sizin haqqınız, yəni ədalət bərpa olunmursa, gələcək günlərdə, həftələrdə, bilmirəm, aylarda bütün bu zərər çəkmişlər birlikdə birləşərək Bakı şəhərində baş hərbi proqroluğun qarşısında bəlkə də bir etiraz aksiyası yox, haqqın tələbi aksiyası. Haqqın tələbi deməyirəm, düzdür? Mən Şəhər şey, qullarım istəyirəm ki bərpəci -bər şey, haqqımı tələb elə məni istəyirəm. Bu bəzi zərə çəkmişlər, məsəl üçün bu problemin həlli istiqamətində ə, Türkiyə prezidenti Ərdoğana və yaxud da Amerika səfirliyinə və sairələrə olan qarşısına gedib etiraz aksiyası elədilər ki, ə, bu işə baxılsın. Belə deyək də Türkiyədən və Amerikadan imdad umurdular, yəni yani. kömək istədilər siz necə fikirləşirsiniz yəni bizim dövlətimiz ola ola yəni bizdə hüquq mühafizə orqanları ola ola Gəli. başqa dövlətlərdən kömək istəmək. Yoxsa nə ilə bizdə var da bizdə prezidentimiz var. Bu həmin işgəncələrin nəticəsi olaraq hazırda səhhətinizdə hər hansı bir e, daimi problemlər, nasazlıqlar varmı, müşahidə edilirmi? Bə, nasazlıqlarım var. Tez-tez əsəbləşirəm, xeyr, tez. hörmətli ağa. Nəm bir şey deyirlər ki, şeyləri əsəbləşirəm. Özündən də özümün axılı olmur də elə ki. Qohum Am. qardaş amminlə qurumuş heç kəs nə deməyə aram yoxdur. E, və bu əsəblə. nəzərə alsaq ki, sizi uyğunsuzluqla təhris eliyiblər, iş tapmaq da çətindir onlarda indiki durumda. COVID ilə karantin, iqtisadi vəziyyət, yəni çox çətindir. Hal-hazırda nə işlə məşğulsunuz? Yəni özünüzü və e, iki uşaqlı ailənizi 3 şəx. Üç Allah oğlundur. saxlasın. Hər əzizləcə mən sadəcə iki oğlunu gördüm. Yo, Allah saxlasın üç uşaqlı ailənizi necə ilə dolandırırsınız? Ya yəni, nə işlə məşğulsunuz? İşim yoxdur, heç bir işim yoxdur. Dədəmdir, qız anamdır, pensiyalılar. Heç onların əlinə baxıb yoxdur, üç dənə oğlum var, heç biri işə götürmürlər, işdə yoxdur. İşlər var, əgər PS 856-ya görə işə götürməyəcək. Təşəkkür edirəm, ağam qəyyf və mən e, həqiqətən də ümid eləyirəm ki Sizin bax bu işgənçələr fonunda ki, haqqınız pozulub. Tezliklə haqqınızın və ədalətin bərpa olunması istiqamətində müəyyən işlər görə biləcək xalq olaraq, yəni Azərbaycan xalqı olaraq və inşallah növbəti görüşümüzdə bir-birimizi bax elə bu ədalətin bərpası münasibətilə bir-birimizi təbrik eləyəcək. Təşəkkür hmm. edirəm. Çox sağ olun. Sağ olun.